Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin İmişli rayon bölməsinin rəisi vəzifəsini icra edən polkovnik leytenant Xəyyan Babayev saxlanılıb. Səstəvə xəbər verir ki, Azərbaycan Respublikası Hərbi Prokurorluğunun istintaq idarəsində istintaq olunan cinayət işi üzrə müvafiq əməlləri törətməsinə əsaslı şübhələr olan polkovnik leytenant Xəyyan Babayevə cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham elan edilib. Məlumata görə, saxlanma səbəbi Goranboy rayon şöbəsinin rəisi vəzifəsində xidmət etdiyi dövrdəki fəaliyyəti ilə əlaqədardır. Qeyd edək ki, bu yaxınlarda bir neçə indiki və sabiq hərbi komissar mənimsəmə və rüşvət almağa görə həbs edilib.